Bugün 60 sayılı Səliyyə Neftcala seçki dairəsində namizədliklərini irəli sürmüş Qarabağ qazisi Kamil Musəvi və Ana Vətən Partiyasının sədri Feza ilə Ağamal arasında qalmaqal yaşanıb. Sakinlər arasında üz-üzə gələn namizədlər arasında gərginlik baş verib. Ətrafdan isə fit səsləri yüksəlib. Onlar bir-birindən uzaqlaşdırılıblar. Hadisəyə polis də müdaxilə edib. Qardaşı vururum Zeynal. Elmin müəllim, Səmən müəllim. Bəli, Səmən müəllim, Elmin müəllim. Hamısı mənə vurur. Tutur. Tərkəmi vurur. Sən yaxşı axsaqqalsansa mənim 94 yaşımdan atam var. Gəlib niyə yad eləməmişsən? Axsaqqala hörmətsizlik idi bu. Biz də sizə hörmətsizlik eləmirik. Hər cür hərəkət edir hədələr. Hər cür hərəkət edir. Gedin, yol verin, qoy getsin. Ver, beni yok. Ay başa sizden, sizin telefonu. Qorxmayın, bilək! Bravo!